Üzdülər bombalar, uçur uşaqların üstündən ağrılar, güllələr. Axı bunlar nəyin üstündə, nəyə gərəkdi müharibələr, nəyə gərəkdi sərhədlər, nəyə gərəkdi fərqli ölkələr? Əgər dünya birdirsə, nəyə gərəkdi rəngli əskilər və himlər, nəyə gərəkdi irqçilik, fərqli eyni dinlər, nəyə gərəkdi türmələr, ora düşür kasıblar, ya da ki cəmiyyətin sındırdığı insanlar. Bir nəfər öldürən qatil, 100 nəfər öldürənlər qəhrəmandır, nərdivandır həyat, kimsə qalxdı, kimsə geridə qaldı. Nəyə gərəkdi pul, əgər yemək çatırsa hamıya? Niyə kiminsə beş saray, kimsə qalır daxmada? Niyə qızlar sevilir pulla, niyə oğlan seçilir işlə, niyə valideynlərin də pul yığmaqdır toy günü beynində? İki əlim, iki ayağım, iki gözüm, amma ürək təkdir. Hər şey çox mürəkkəbdir, hər şey çox mürəkkəbdir. Aman ey benim tabibim, aman ben sizde dünyanın işi gider mi? Üstülər bombalar, uçur uşaqların üstündən şikəst körpələrin davası bir çomaq üstündə, nəyə gərəkdi ədalət, əgər boş nağılsa? Necə deyim, səma təmizdir göydən qan yağırsa? Nə qədər pul, nə qədər qul, nə qədər göz, nə qədər dil, nə qədər sus, nə qədər dinmə, nə qədər bilmə, nə qədər sil, nə qədər öz xaçım qanlı yaralar açacaq çiynimdə, nə qədər sətirlər misralara daşacaq beynimdə, sevgi qaçacaq qəlbimdə, yalan açacaq gözlərimi, ruhum donacaq dərində, gözlər satacaq sirlərimi, sən də atacaqsan bir gün məni, unudacaqsan dediklərimi, tətiklərimi, tənqidivin bir gün üzümə çaxacaqsan, dikəcəklər, sökəcəklər, qalan yenə də toz torpaq deyəcəklər, güləcəklər. Çox asandır qul olmaq, taxtın üstü asılı qılınclar, buna ürək gərəkdir. Hər şey çox mürəkkəbdir, hər şey çox mürəkkəbdir.